Salam, hər vaxt o xeyir gözəl pastel izləyicilər. Mən Maksud Mahmudov, həmişə kimisi qarşınızda. Deməli, bu gün artıq ayın 27-si, yanvar 2021-ci ildir. Əzləyicilər, hamımız dünənləri gördük ki, bizim şəhid valideynlərinin fəryadı, onların balalarını necə qurd qapısı deyilən yer Qaradağ ərazisində, zibillikdə, bataqlıqda olan yerlərdə dəfn olunmalarını, onların oradan götürüb şəhidlər xiyabanında dəfn eləməyi barədə onların narazılığı, onların fəryadı. Mən bu günləri, yəqin ki, bu söhbət dünən bütün deyərdim ki, dünyanın hər bir yerində olan Azərbaycanlılar eşitdi. Mən bunu təzədən təkrar etmək üçün niyyətində deyiləm. Amma mən bəzi məqamlara toxunacağam. Bəli, mən indi deyərdim ki, əvvəl isə mən iki video qısa baxmışsınız, sonra davam edəcəm. Qoy yerinə düşsün. İlk öncə şəhidin atasının. Mən hər an bunu indi yox, baxın köhnə tarixə, demişdim ki, Volçvarot deyilən yer, mən Yasamalda böyümüşəm, deməli Yasamaldan Volçvarota Qaradağ qəbirstanlığına düşmək 5 dəqiqəlik yoldur. Qanlıgöl deyilən yer var idi, oranı qurutdu, daş başına düşsün Hacbala, göy qurudurdu yalandan. Oranın suyu hamısı keçdi bu yana. Bütün oradakı qəbirlər hamısı bir lapatka vurursan suyla doludur. Mən bunu deyəndə, hələm şəhidlərimiz ora gəlib başlandı. Açın bir dən baxın, əzləyicilər. Mən deyəndə bəzi dedi, Maksud ara qatır. Nə oldu? Ata oğlunun sinə daşını qaldırır. Bu qalınlığında su var orada. Mən deyərdim ki, bəlkə də indi deyəcəksiniz ki, Maksud Mahmudov İlham Əliyev tərflədi. Yox, əvvəl qoy bunu deyim. Bu İlham Əliyevli deyil, nə də Zakir Həsanovluq. Çünki İlham Əliyev demişdi ki, şəhidlərimizi doğrudan da onlara layiq, onların adına uyğun dəfn eləmək lazımdır. Bu sırf həmin hansı rayondan ki şəhid verilib, o rayonun icra başçılarına və sırf bugünkü gün Bakının icra başçısı, köhnə Gəncənin, Sumqayıtın icra başçısı Eldar Əzəlliqdir. Eldar Əzəl. Cəmat tanımasa da Gəncə cəmatı səni tanıyır ki, bir kişinin ki papağı onun şoförü ilə qoşulub qaçdı ya. Sən şəhid anasının qayğısına, şəhid atasının qayğısına şəhidə ömrü boyu hörmət eləyə bilmərsən. Bu ikinci dərəcəlidir. İndi sözümə qayıdacam. İndi mən ikinci bir videonu göstərmək istəyirəm, əzləyicilər sizə. Mən niyə ikincini göstərdim? Hamımız gördünüz ki, hər dəfə İlham Əliyev deyəndə dabanımı yaratdım Paşiyana. Bəli, yaratdın həmin bu şəhidlər şəhidlərin hesabına. Sən İlham Əliyev oldun. Həmin o qazilərin hesabına sən İlham Əliyev oldun. Həmin bugünkü gün o analar var, onların atalar var, qabağında baş əyri. Onların oğullarının hesabına sən İlham Əliyev oldun. Bütün dünya hamı səni doğrudan sərkərdə kimi bilir ki, 7 torpağı aldın. O balaların hesabına. Xeyr olun, hörmətsizlik edirsiniz. Hə? Bu valideyn
Düz deyir ki, Rus bayrağını dalğalayan oğlanlar sizin qeyrətinizə namusunuza tüpürüm. Çıxmışdı şov göstəririniz. Ölürsüz bir şov yüksələ, baba, baba maşınlarla çıxıb bayramını. Gəlin də qurt qapısına, gəlin onlara dəstək olun da polis kardon yaradır. Bəlkə də sabahdan başlayıb onları bir-bir rayədillərə, qoradillərə aparacaqlar. Niyə gəlmirsiniz həmin Rus bayrağını qaldıran faşələr? Gəlin kömək eləyin də, siz çünki iqtidara qulluq eləyən şərəfsizlərsiz. Mən niyə bəyək dedim ki, bəli, bu İlham Əliyevli doğrudan döyür, bu Zakir Həsənovlar doğrudan döyür. Bu, həmin o şərəfsiz Eldar Əzizov, Bakıyar icra başçısı onun və hansı rayondan ki şəhidlər gedirə, həmin o şərəfsiz icra başçılarındandır. Yasamalda dəfn olur, Qaradağa gətirirlər, Sabunçu da şəhid gəlibsə, Sabunçunun da şəhidlər xiyabanları, Qaradağa niyə gəlməli? Deməli, bu başlarından illərdə malqara peyin olan yerə aparıb atırlar. İlham Əliyev, yadıma bir şey düşdü, yadıva salacam. Deyirdin ki, mənə şikayətlər, ərizələr çatmır. Daha bu boyda da yoxdur. Adı bütün dünya bugün bundan danışır. Bu da sizə çatmadı. Sizi üçün bunu 2 dəqiqə həlləmədi. Knopkanı çatmaq ki, düdük. Eldar Əzizov, oradan hamısını çıxardın, aparın şəhidlər xiyabanda və yaxud onlara layiq yerlərdə dəfn edin. Bunu da eləmişsə, şərait verin hərə öz oradakı cənazəsi, torpağın altı aparıb bir abırı həyalı yerdə bastırsınlar da. Hə, bağışda İlham Əliyev. Fəxri xiyaban ancaq Kəmaləddinin dədəsi Fəttah Hüseynov içindir və indidən Ramiz, o şərəfsiz Azərbaycanın qatı düşməni Ramiz Mehdivin, bəlkə o şey heykəlini də qoymuşsunuz, amma siz ağaltmışsınız. Onlar üçün hazırdır, Eldar Mahmudov üçün hazırdır, bu bəhqədən nazirlər üçün hazırdır. Nə oldu İlham Əliyev? Bu şikayət sizə çatmadı. Bu anaların, ataların, şəhid valideynlərində fəryadı, KKB-nin qabağını parlament prospektini bağladılar, o da sənə çatmadı. Gəlirlər Ali Sovetin, sizin prezident administrasiyasının qabağına, orada qışqır bağırırlar şəhid valideynlər, o da sənə çatmadı. Bu günləri gecə kimi həmin o qurt qapısı qəbirsanlığında bütün dünya Azərbaycanda, bütün dünya eşidir, bu da sizə çatmadı. Onda çatmadısa nə var orada oturmuşsa, yeri çıx get bir çatan gəlib orada otursun da. Mən bir daha deyirəm, şəhidlərin dəfn olmağı sizliyi deyil. O, indi cəmaat üstürsə qoyu atırlar, o düz, mən ondan razı deyirəm. Amma bu valideynlərin sizə fəryad eləməyi, Mehriban Əliyevə fəryad eləməyi, gök isə çatmır, onların şikayətinə baxılmamalı. Bax, o sizliyidir. Bax, mən bunu deyə bilərdim. Bir şey də demək istəyirəm, Səddam Hüseyin, Qəddafi, Çaşıski nə apardılar ki, siz də nə aparasız? Bax, mən bunu deyərəm. Bizim o, bir daha deyirəm, müharibəni türklər udmadı. Sağ olsun, dəstək elədilər. Həmin müharibəni və sizi yenə deyirəm, üçüncü kərəm, İlham Əliyev eləyən o şəhid balaları oldu. Onların valideynlərinin ahınahı yerdə qalmaz. Abırı götürüb dəfn eləmək lazımdır bizim o şəhidləri. Və bu gün ayın 27-si 01-2021-ci il. Öcək İlham Əliyev, bilirsiniz nə görə bunu gətirib buna bağladım mən? İkinci ildir ki, mən mühazir həyatı yaşayıram da, 50 yaşımda küçələrdə, vağzallarda, xolstanlarda, qaçdinsalarda qeyd elədim. Bu ində 51 yaşı. Nə olar? Bu inlərdə 51 yaşında küçələrdə balalarımsız. Bu yaşında mən çox üzr istəyirəm, mən gec ailə qurmuşam. Böyük oğlumun 10 yaşı, kiçiyində 5 yaşı, 2 ildir görmürəm də. Yenə küçələrdə qeyd eləyərəm. Ta ki, mən küçələrdə ad günümü qeyd eləyim. Ta ki, mən xostunlarda, vağzallarda, mənlə haralarda olmadım mən bu 2 il. Haralarda olmadım. Blokda da yatdığım gün olub, vağzalda da yatdığım gün olub. Hər yanda, xostunda da yatdığım gün olub. Ta ki, bunlar şükür Allaha, sağ salamat, Allah bütün balaları saxlasın. Balalarım sağ olsun. Siz əgər mən sizə müraciət elədim, mənə 3 gün icazə ver. Gəlim atamın, anamın qəbrini ziyarət eləyim. Özüm gedəcəm dövlət təhlükəsizlik xidmətinə zdavat olacaq, özüm gələcəm banditizmə və yaxud Bakı şəhər baş polis idarəsinə. Oturacam, söhbət edəcəm, nəyi səhv demişəmsə, öz cəzamı, kimi təhqir eləmişəmsə yalandan, öz cəzamı çəkməyə hazıram. Siz mənim bu boyda müraciətimi eşitmirsiniz, dalımca killer göndərə bilərsiniz və yaxud Avropadakı mühacirləri vurdurtdurmaq üçün dövdürtdürmək yanınızdakı tulalar killer göndərə bilərlər. Siz bunu eşitməyəndən sonra İlham Əliyev, o analarını
Azərbaycandan o fəryadlarını hardan eşidəcəksiniz? Bax, mənim sözüm budur. Mən bir daha deyirəm. Bir şey deyə alas alacaq. Düzdür, mən gəlib nə prezident olamam, mən nə gəlib lazımdır, mən öz yolumla gedim, mən ticarətçi adamım. Səhv eləmirəmsə, Atos Heydər Əliyev 60 yaşından sonra Azərbaycan, Naxçıvanda odun da yox idi, işığı yox idi, qalırdı. 60 yaşından sonra gəldi, döndü vətənə. Və siz oldunuz İlham Əliyev, Əliyevlər yəni at belinə, ağ atın belinə mindi. İnşallah, nə yaşım var ki? Allah bir dənə canıma dəyməsin. 51-i də keçirdim bu günlər ayın 27-si, 52-ni də 53-ü də keçirəm. O gün olsun bütün Avropadakılar, o gün olsun bütün Azərbaycandan baş götürüb gedənlər, haqsızlıq ucubatından baş götürüb gedənlər Azərbaycana qayıdacaq. Yəqin ki, qarğa ömrü deyil ki, bundan sonra bir 9 ildə oturacaq sakimiyyətdə. Bax, onda görüm necə olacaq İlham Əliyev. Haqq ədalət düzgünlüyü yerinə çatır. Mən cəhənnəm, eybi yox. Amma 30 il erməni faşizmin ayağının altında olan torpağı o balalar alıblar. Onların yatdığı torpağı qurban olaq. Heç olmasa onların valideynlərini hörmət eləyin. Heç olmasa onları onların adına uyğun şəhidlər xiyabanında dəfn eləyin. Daha Kamaləddinin dədəsi kimi, Fəttah kimi aparıb qoydu sonra. Elə şey lazım deyil. Bax, mənim sözüm bu İlham Əliyev. Yenə əsabələrə deyim ki, Maksudun ağzını yummaq lazımdır. Buradakı səfiriyə deyincə Elvin Səvi gətirdilər. Maksudu gətirib onun ağzını yummaq lazımdır. Ama Maksudun ağzını yumacaqsan, Elvinin də, onlarla Maksud kimlərində nə qədər qırıb çapacaqsan bunu, axırda özün qalacaqsan, qoqquluqu, bir dənə özün, bir dənə yanındakı əsabələr. Ondan da həyat yoxdur. Sağ olun, əzizlər.